Once again. Salam, VOV Azərbaycan kanalına xoş gəlmisiniz. Bu videoda sizə 10 ən məşhur din haqqında məlumat verəcəm. Xristianlıq dünyada ən məşhur dinlərdən birincisidir. 2,5 milyard insan bu dinə sitayiş edir və Peyğəmbəri Həzrəti İsa'dır. Müqəddəs kitabı İncil inananları xristianlardır. Xristianlar Həzrəti İsa'nın Tanrının oğlu Məsih olduğuna inanırlar. Xristianlıqda vaftiz edilmə anlamı vardır ki, İsa'ya iman edənlər vaftiz olunurlar, yəni xaç suyuna salınırlar. Xristianlıq, katolik, protestant və provaslav olaraq üç ana və digər kiçik məzhəblərə ayrılmışdır. Bir tam 16 milyard ilə dünyada ən məşhur ikinci ilahi din olub, Peyğəmbəri Həzrəti Muhammed sallallahu aleyhi və səlləmdir. İslam dini tək Allahlı dinlərdən olub, müqəddəs kitabının adı Qur'an-ı Kərimdir. İslamda yaradıcıya Allah deyilir, Allah təkdir, doğmamış, doğrulmamış, eşi bənzəri yoxdur. İslamda şiyəlik və sünilik məzhəbləri vardır. Bu dinə inananlarda cənnət və cəhənnəm inancı hakimdir və dünyəvi həyat bu anlamlar üzərində qurulur. İbadətləri ağır olub, edilməsi şərt olan ibadətlərinə fərz adı verilməkdədir. İslam dininə inanan və şərtlərini yerinə gətirənlərə müsəlman deyilir. Adından da bilindiyi kimi daha çox bu dinə Hindistanda inanırlar. Bu dinə inananların sayı 1 milyarddır. Tarixi çox qədimdir. Eradan əvvəl 2000-ci ilə kimi gedib çıxır. Qurucusu isə məlum deyil. Reinkarnasiya bu dinin bünövrəsidir. Hinduizm dininə inananlara Hindu deyilir. Hinduizmdə inək müqəddəs heyvandır və kəsilməsi qadağandır. Ən qədim və müqəddəs kitabları Vedalar kitabıdır. Mənası ilahi bilgi deməkdir. Dünyada dördüncü məşhur din olan Buddizm, Hindistan mənşəli bir dindir. Hindistanda yaranan bu din daha sonra isə Cənubi, Cənub-Şərqi və Şərqi Asiyada yayılmışdır. 500 milyondan çox insan Buddizmə inanır. Bu dini inancda ağrı, izdirab və təminsizlik duyğularının səbəblərini öyrənərək bunları aradan qaldırmaq təməl alınmışdır. Buddizmdə təlimlərin əsas yönü meditasiya kimi isə baxış üsulları, reinkarnasiya deyilən doğum-ölüm dövrünün təkrarı və qarşıq deyilən səbəb-nəticə zənciri kimi anlayışlar meydana gətirməkdədir. Siddhartha Gautama Buddizmin qurucusu olaraq qəbul edilir. ...23,5 milyona yaxın inanana sahib bir dindir. İnananlarına Sih deyilir. Sih sözünün mənası şagird deməkdir. Reinkarnasiyaya inanılmaqdadır. Öldükdən sonra fərqli bədənlərdə doğulmağa inanırlar. Ölənlərin cəsədləri yandırılan bu dində bəzi məqamlarda cəsədlərin bastırıldığı da bilinməkdədir. Hindistanın şimalındakı Pəncab ştatının Amritsar şəhərində yerləşən Qızıl Məbəd Sikhizmin ən müqəddəs məbədi hesab olunur. Sikhizm din kimi 1500-cü ildə formalaşmışdır. Sikhizmin dini qurucusu Guru Nanak Dev hesab olunur. Sihlər saçlarını və saqqallarını doğuşdan etibarən heç vaxt kəsmirlər. Yudaizm qədim yəhudi qəbilələrinin politeizmindən yaranmış, eradan əvvəl 7-ci əsrdən başlayaraq monoteist din olmuşdur. Vahid Allah Yəhvaya, Tövratın müqəddəsliyinə etiqad, ahirətə, qiyamət gününə, o dünyada əcr veriləcəyinə inam, ölülərin diriləcəyinə və Məsihin zühr edəcəyinə etiqad, ruhun varlığına və taleyinə inam və s. yudaizmin əsas etiqad ehkamlarıdır.
Müqəddəs kitabları Tanah və Talmuddur. Musa peyğəmbərin adı ilə bağlı olaraq bu dinə müsəvilik də deyilir. Bahailik 7 milyona yaxın inanan sayısı ilə dünyanın hər yerində mənsublara sahibdir. İranda Bəhaullah Mirzə Hüseyn tərəfindən duyurulmuşdur. Cəmiyyətdə birlik, cinsi bərabərlik, sadə ibadət, inkişafa meyillik kimi özəlliklərə sahib bu dində spirtli içkilər qadağandır. Bu dində müəyyən vaxtlarda oruz tutulur. İbadət üçün ibadətxanalar yoxdur. Razılaşdırılmış evlərdə toplanılır və dualar edilir. Konfutsiçilik daha çox əxlaq üzərində qurulan bir dindir. Zaman içində dini qavrama dönmüşdür. Dostluq və öyüdləri ilə bu din insanlara ədalətli olmağı aşılayır. Azınlıq təşkil edən bu dində bütün canlılar bərabər və azaddırlar. Reinkarnasiya inancının olduğu bu din Mahavira adlı bir adam tərəfindən qurulmuşdur. Dəqiq bir tanrıya inanmazlar. Dünyanın sonsuz olduğuna inanarlar. Bu dinə mənsub olanlar heç bir canlıya zərər verməz və öldürməzlər. Həmçinin vejeteryandırlar. Şintoizm Yaponiyada yaranmışdır. 4 milyona yaxın şintoist vardır. Daha çox ruhla bağlı bir din olub, təbiətə inanılmaqdadır. Ölülərin həyatdakı insanlara möhtaclığı olan bu dində insanlar məzarlara qida və geyim aparmaqdadırlar. Ölülərə hörmət və sevgi inananları ərdəmli qılar. Bu dinə görə ruhlar ölmür, sadəcə şəkil dəyişdirirlər.